Gəncədə ölənlərin sayı 7-ni keçdi. Gecə yarısı Gəncə şəhəri Ermənistanın raket hücumlarına məruz qalıb, 3 yaşayış binası dağıdılıb. Bunu Prezidentin köməkçisi Hikmət Hacıyev Twitter'da yazıb. O qeyd edib ki, indiyə qədər olan məlumata görə, qadınlar da daxil olmaqla 7-dən çox mülki şəxs öldürülüb. Uşaqlar da daxil olmaqla 33 mülki şəxs ağır yaralanıb. Ermənistan azərbaycanlı mülki insanlara hücum etmək üçün humanitar ateşkəsinin arxasında gizlənir deyə Prezidentin köməkçisi qeyd edib.